Qarabağdakı separatçıların xarici işlər naziri David Babayan Azərbaycanın Xankəndi şəhərində yaşayan erməniləri və Ermənistanı içməli su ilə təmin edən əksər anbarların Azərbaycanın nəzarətində olduğunu deyib. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Babayan Xankəndi və ətraf şəhərləri təmin edən bütün içməli su mənbələrinin 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın nəzarətinə keçdiyini bildirib. Hazırda Ermənistanın böyük bir hissəsini və Xankəndinə içməli su ilə təmin edən anbarlar Azərbaycanın nəzarəti altındadır. Gələcəkdə su ilə bağlı problem yaşamamağımız üçün Arpaçay və Bazarçaydan toplanan su anbarları Sühümranlıların və ya Adətətin Mins qrupunun nəzarətinə verinməlidir.